Axşamınız xeyir olsun YouTube kanalımın izləyiciləri. 2 mərtəbəli həyət evidir. Paket kupça ilə. Yolla da arasına baxın. Bax bu magistral yol. Bax, İndi maşınlar keçsə gördünüz. Magistral yoldan 50-60 metr aralıda. Pultla açılıb bağlanan jalüzlü darvazasıdır. Qapısı atdelini. 2 mərtəbəli super bir evdir. Super. Çox gözəl evdir ya dostlar. Elə belə ev deyil, baxın. Bax 05 atmamışam, radnoy kamera ilə çəkib göstərirəm sizə. Baxın. Qapıya kimi də ki asfalt yol. Görürsüz. Ev superdir, yəni ev super. Çiçək. Dedim qoy gecə də olsa gəlim göstərim. Evin arxasına keçmək üçün sol tərəfindən yer saxlanılıb gördüyünüz kimi. Bax, həyəti belədir, podvalına giriş hissəsidir. Baxın, həyətini göstərim sizə. Belə bir həyəti var. Keçək evə. Baxın. Pəncərələr şəbəkə, panorama. Bura zalıdır. Bu da ayaq yoldur. Zal kimi də belə nəzərdə tutulub. Burada mətbəxdir. Mətbəxin də pəncərələri şəbəkə, panorama. Qiyməti superdir. Ona görə göstərirəm ki sizə. Qiyməti yəni çox superdir. Çox münasibdir. Qiyməti. Bax, evin koridoru ikinci mərtəbə. Burada bir yataq otağı. Gəlirik bura. Burada bir dənə də yataq otağıdır. Burada da pəncərə, şəbəkə, panorama. Görürsünüz. Buradan balkona keçirik. Burada da bir dənə yataq otağıdır. Yataq otağının da içində hamam tualeti var. Dostlar, ev ümumilikdə 4 otaqlı evdir. Paket kupçalıdır. Paket kupçalıdır, 4 otaqdır, 2 mərtəbədir. Dostlar, gözəl evdir, əla evdir. Həyəti də bax belə. Evin də ətrafı hamısı yaşayış yerləridir. Əladır. Yola da çox yaxın. Super yerdədir. Dostlar, qiyməti 115 min manatdır. 115 min manat. Ünvandakı Məhəmmədlidə, Abşeron rayonu Məhəmmədi qəsəbəsi.